Qubada karantin rejimi qaydalarını pozaraq gecə saatlarında fəaliyyət göstərən çay evi aşkar edilib. Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən dərhal obyektin fəaliyyəti dayandırılıb. Qanunvericiliyə uyğun olaraq obyekti icarə əsasında işlədən Elşad İbrahimov və orada olan 13 müştəri saxlanılaraq polis şöbəsinə gətiriliblər. Karantin qaydalarını pozub 12-dən sonra işlədiyimizə görə polis əməkdaşları daxil oldu, gətirdilər bizi polis şöbəsinə. Teşmanov həmənimizdən bir dolmaz. Qaydaları pozan şəxslərin hər biri inzibati xətalar məcəlləsinə uyğun olaraq 200 manat məbləğində cərimə edilib. Həmçinin onlarla profilaktiki söhbət aparılıb və karantin qaydalarına əməl etmələrinin vacibliyi diqqətlərinə çatdırılıb.